29 iyun 5 iyul tarixlərində polis əməkdaşları tərəfindən Xankəndi şəhəri ərazisindən 78 avtomat silahı, 1 pulemyot, 4 tapanca, 6 tüfəng, 22 qumbara, 2 mina, 32 alışdırıcı, 90 partlayıcı, 58 mərmi, 81 rabitə vasitəsi, 116 süngü bıçaq, 16 binokul, 29 gecə görmə cihazı, 1532 patron darağı, 6101 ədəd müxtəlif çaplı patron, 10 kilogram barıt və digər sursatlar aşkar edilərək götürülüb. Daxili İşlər Nazirliyindən bildirilib ki, müharibə qalıqları təhlükə mənbələrinin aşkarlanıb zərərsizləşdirilməsi prosesi fasiləsiz davam etdirilir. Bölgənin silah sursatlardan, partlayıcı maddələrdən təmizlənməsi işi, xidmətə cəlb edilən daxili işlər orqanları əməkdaşlarının əsas fəaliyyət istiqamətlərindən biridir.